Salam dostlar, kanalımıza hoş geldiniz. Kənan MM'dən ölümündən 3-4 gün əvvəl ona şiir yazmağımı istədi. Aktyor və rejissor Kənan Mahmudov məhrum ginekoloq Səbinə Mirzəyeva haqqında danışıb. Xəbər verir ki, o Səbinə xanımın çox yaxşı dost olduğunu deyib. Bu haqda rejissor qonaq olduğu O Üz proqramında danışıb. Ginekoloq ömrünün son günlərində Kənandan onun üçün şiir yazmağını istəyib. Qeyd edək ki, Səbinə Mirzayeva 2018-ci ilin aprelin 3-də vəfat edib. Onun qəfildən təzqi qalxıb, beyninə qan sızan 40 yaşlı ginekoloq dünyasını dəyişib.